şəhidlik zirvəsi. Eldən gedən oğullar böyük od aldı elşən. Dağ tək ucaldı elşən. Hər qarış torpağın qeydinə qaldı elşən. Hüseynov Elşən İbrahimoğlu 1976-cı ilin may ayının 30-unda Saatlı rayonunun Qıraqlı kəndində anadan olmuşdur. 1983-cü ildə Qıraqlı kənd orta məktəbinin 1-ci sinifinə getmiş, 1993-cü ildə isə orta məktəbi bitirmişdir. Elşən 1994-cü ilin iyul ayında Azərbaycan ordusunda hərbi xidmətə çağrılmışdır. 1995-ci ilin martında Azərbaycan xalqının qanı bahasına 200 illik işğaldan sonra qazandığı müstəqilliyimiz təhlükə altına düşdü. Azərbaycan dövlətçiliyinin memarı, ulu öndərimiz Heydər Əliyevin komandanlığı altında milli ordumuz tərəfindən müstəqilliyimiz qorundu, saxlanıldı. Ulularımız yaxşı deyib, mübarək olsun. Gələcəkdə ən xoşbəxt xalq o xalq olacaqdır ki, onların başçıları inkişaf etmiş başlı adamlar, elmli adamlar olacaqdır. Ulu öndərimiz fədakarlıqla müstəqilliyimizi qorudu, Azərbaycan xalqının gələcəyini qorudu. Bu yolda keçmiş neçə-neçə el oğlunun xidmətini layiqincə qiymətləndirdi. Ağlama. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Hüseynov Elşən İbrahimoğlu ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adına layiq görüldü. Elşən çox gənc, 19 yaşında şəhidlik zirvəsinə ucaldı. Özünə əbədi həyat qazandı. Bağışla məni, səni tək qoydu. Vətən sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Vətən. Thank you.
Bu otaq milli qəhrəmanımızın otağıdır. Gördüyümüz bu otaq milli qəhrəmanın otağıdır. O bu otaqda anadan olub. Həmin bu gördüyümüz bu çarpayda yatıb. Bu üsulda, dərslərin bu üsulda hazırlayıb. Bu da onun sinif yoldaşlarıdır, orta məktəbdə çəkdirdiyi şəkildir. Bu şəhiddir, Vüqar Əzimovdur. Ən yaxın dostu, milli qəhrəmanın ən yaxın dostu Vüqar Əzimov idi. O torpaqların bütövlüyü uğrunda şəhid olmuşdur. Allah rəhmət eləsin. Bunlar da onun uşağının şəkilləridir. İkinci, üçüncü sinifdə oxuyanda çəkdirirlər. Göstərim də onun şəkilini göstərim. Çəkdirirlər. Bu onun şəkilidir, bu da onun sinif yoldaşlarıdır. Ulu öndərimiz tərəfindən Azərbaycan Respublikası Milli Qəhrəmanı adına layiq görülmüşdür. Bu da onun orta məktəbdə oxudu, çəkdirdiyi uşaqlıq şəkillərindən biri. Necə uşağıdır? Dəcəl idi, sakit idi, əlaçı idi. Necə uşağıdır? Dəcəl dövdü, dərslərinə fikir verirdi. Bəlkə siz danışasınız, sinif yoldaşı olmuşsunuz, onun dostu olmuşsunuz? Həmin dostu oldu. Yaxın qohumusunuz? Yaxın qohum, yaxın qohumuşam. Necə yadınızda qalır? Belə bizim elə bil ki, bizim nəsilimizdir. Nəsildə Elşan Hüseynov ən yaxşı, ən tərbiyəli, ən mehriban uşaqlardan biridir. Ən sözə baxımlı uşaqlardır. Biz yaşsa böyüyük, o biraz bizdən uşağıdır. Demək, nə işimiz olsaydı ona yarayardı. Bütün işlərimizi əlimizdən tutardı. Uşaqlığıyla hər işimizin qabağına gedərdi, köməkliyə gedərdi. Ta ona kimi ki, hərbi xidmətə yola saldıq, getdik, apardıq, yola saldıq. Bakı şəhərində də xidmət edirdi, 777 nömrəli səssa. Elə bil ki, bu şəhid olmamışdan bir gün qabaq, mən balaca qardaşımdan özünün böyük qardaşı, ikisi gedmişlər bunun yanına, elə bil ki, gəl dəyməyə. Orada bu uzaya münaqişə yaranmışdı, bu hadisələr uzaya durmuşlar üzbəyüzləyə. Qardaşımla elə bir... Yəni, söhbət 95-ci il mart çevrilişindən gedir. 90 mart çevrilişindən həmin müstəqilliyimizə bir təhlükə yaranmışdı. Yəni, həmin gündən bir gün qabaq. Elə bir ki, onlar üzbəyüz gələndə, əmm oğlumdan qardaşım eşidib Bakıda yaşayırlar olar. Gedmişdilər ki, onu oradan qaçırsınlar sözün açığa. Bu, qaçmamışdı. Demişdi ki, mən qalıb burada, devlət uğrunda, vətən uğrunda borcumu yerinə getirəcəm. Həmin gündə şəhid oldu, yəni şəhidlik zirvəli deməkdir, bütün ölkə, bütün dünya deyir onu. Bütün nəsilimiz onun şəhid olması ilə fərəhlənir, milli qəhrəman olmaq bizim başımızalığıdır. Respublikamızın da Saat Sabırbaz olan rayonunda, demək, 41-45-dən özbəli birinci milli qəhrəmandır, deyə bağlı. Ona görə də biz bu ilə həmişə fəxr edirik ki, bizim belə cəhəmimiz olurlar. Yəni, rayonumuzun ilk milli qəhrəmanıdır. İlk milli qəhrəman. Rayonumuz yaranandan birinci milli qəhrəman Elşan Hüseynovdur. Elşan Hüseynovdur, bəli. Bəs müəllimi nə deyə bilər? Elşan haqqında. Doğrusu, müəllimi həm kədərlənib, həm də sevinir. Kədərlənir ona ki, və də belə mehriban, qabikeş, səmimi, cəmiyyətdə həmişə özünə yer tutan edir. Dedim, mən onun müəllimiydim, həmişə özünü sevdirməyə bacarırdı dostlarımla, yoldaşlarımla. Siz ona hansı fəndə dərs verirdiniz? Mənim ixtisasım biologiyadır. O vaxtı mən əsgəri xidməti qaydanda qəyab oxuyurdum. Məktəbdə hərbi rəhbər kimi çalışırdı. Hərbi dərslərini deyəndə o həmişə mənə yaxınlaşırdı. Özdə qonşuluqda... Deməli, hərbi sirri siz öyrətmişsiniz, hə? Hə, hərbi sirri mən öyrədirdim. O çalışırdı ki, hərbiçi kimi yetişsin. Həmişə bir tapşırıq olanda hamıdan qabaq o irəli çıxırdı ki, müəllim, mən gedəcəm irəlidə.
Dedim, sən boydan balacasan, amma dedi, boydan balacasan da qəlbim genişdir. Axır zamanlar bu Elşən özünü həqiqidə qəhrəman kimi yetişdirməyə çalışıb. Elə duruşundan, baxışından, hərəkətindən mən onda nəsə hiss eləyirdim. Əfsuslar olsun ki, söz yox, oğul vətən üçün yaranır. Oğlanlarımız olmasa, vətən həmişə də möhkəm olmaz. 20 salda ver, oğul düşmən çəpəridir. Bəli, düşmən çəpəridir də. Elşən həqiqdən özünü qəhrəman kimi yetişdirmişdir. Düzdür, onun evladı qalmasa da qalmasa dünyada, da, amma onun müstəqil devləti qaldı. Hə, devləti qaldı. O devlət ki, müstəqillik gözəl nemətdir. Bəli. 200 ildə... O gözəl neməti hamı dadmağı duymalıdır da. 200 illik işğaldan sonra biz müstəqilliyə qovuşmuşuq. Onun da qoruculardan biri. Nemətlə bəhrələnirik də, dadından da. Müstəqillik gözəl şeydir. Çox adam indi duymur. Müharibə düzdə ağır şeydir. İkinci dünya müharibəsini indi eşitmişik, okumuşuq, tarixdən görürük də nə qədər insanlarımız. İkinci dünya müharibəsində getdi, amma SSRİ kimi dövlət Azərbaycan hələ qəhrəman kimi şəhər vermədi. Vermədi. Bakıya qəhrəman şəhərə də vermədilər. Amma sağ olsun ulu öndərimiz bizim gəncimizi qiymətləndirdi. O dövlətçi yolunda özünü fəda verdi, onu qiymətləndirdi. Öndərimizdə Azərbaycan xalqının devlətçilik memarıdır. Bəli. Allah ona qəni-qəni rəhmət eləsin. O tarixi şəxsiyyət idi. Mən onunla əllə görüşmüşəm, o öndərimə. O tarixi şəxsiyyət, o tarixi şəxsiyyəti dərk eləməyən insan deyil. Siz həm də... Sağ olsun ki, o öndərimiz o gənci qiymətləndirdi. Allah ona qəni-qəni rəhmət eləsin. Allah rəhmət eləsin. Azərbaycan xalqının çox böyük iş görür. O öndərimiz olmasaydı Azərbaycan tarixdən silinmişdi. Elə bir çağda gəldi ki, o Azərbaycanı qaldırdı. Parçalanmaqla. Bəli, indi dünyanın ən inkişaf eləmiş qüdrətli dövlətlər sırasında dayanıqlı o inkişafını daim irəlidir. Sağ olsun möhtərəm prezidentimiz də onun yolunu davam edir. Sinifə qədər bu məktəbdə oxuyub. Elə bu məktəb də onun ən yaxın dostu şəhidimiz Vüqar Əzimovun adına. Thank you.
oturdu. Hər iki şəhid bu stolda əyləşirdilər, həmişə dost kimi bir gəzirdilər. Elşən Hüseynov sağ tərəfdə, Vərəzim sol tərəfdə oturdular. Biz bu stolu hazırda şahitlərimiz üçün nümrəli bir stol seçmişik. Məktəbin ən yaxşı buraxılsın şahitləri yüksək, ümid etdiyi yüksək bal toplamaq ehtimalı olan şahitlər həmişə bu stolda əyləşirdilər. Hazırda məktəbin 11-ci sinifində təhsil alan Cəhbər Bələhəm, Həsəndə Sərəroğlu və Kazımova inşallah Kazımova təhvil şahitlər kimi bu stolda əyləşirlər. Müzədik ki, onlar qəbul ucanlarında yüksək bal toplayacaqlar və bu layiq olduqları şəhidlərin adına I don't know.